2013-16 oktyabr prezident seçkilərinə artıq 8 ay qalıb. Bu müddət ərzində Objektiv TV vaxtaşırı seçkilərlə bağlı sorğularını davam etdirir. Bu dəfəki sorğumuzda respondentlərin yarısı prezident seçkilərində iştirak etdiklərini söyləsələr də, müəyyən bir qismi prezident seçkilərində iştirak etməyəcəklərini söylədilər. Seçkilərdə iştirak edəyəsiniz? Bəli, həmişə iştirak eləmişəm, hində iştirak eləyəcəm. Nə üçün iştirak edəyəsiniz seçkilərdə? Öz qohum əqrəbəmiz hamısını toplayacağım. Qohum əqrəbimizə görsə böyük bir avtonomiyadır. Hamımız iştirak edəcək seçkilərlə necə lazımdır? Yox. Nə üçün iştirak edəyəsiniz? Yox, elə şeylər başqa. Biz seçkilərlə bağlı sorğu keçirdik. Hansı seçkilərlə? Prezident seçkilərlə bağlı. Siz iştirak edəsiniz? İnşallah gedəcəyik. Nə üçün iştirak edirsiniz seçkilərdə? Nə üçün? Prezident seçilməli dövlətin yoxsa yox? Seçkilərdə əlbəttə iştirak edəcəm. Nə üçün iştirak edirsiniz? Nə üçün? Mənim borcumdur da, vətəndaş borcu. Hansı seçkilərdə? Prezident seçkilərində. Əlbəttə. Bəli. Nə üçün iştirak edirsiniz? Prezident seçmək üçün. Bəyəndir, ya bala. İştirak edirsiniz yoxsa? Eləyəcəm, eləmirəm ki. Azərbaycan vətəndaşı da eləmirəm. Nə üçün iştirak edirsiniz? Yenidən səs verməyə. Seçəcəm, bəyənirik, hamı da seçkilərdə iştirak edəcək. İştirak edəcəm, bəli. Nə üçün iştirak edəcəksiniz? Ha? Nə üçün iştirak edəcəksiniz? Firavanlığa qarşı, əminəmanlığa qarşı. Mütləq. Nə üçün iştirak edirsiniz siz prezident seçkilərində? Mütləq edəcəm, amma bu dövlətin bir nümayəndəsiyəm. Öz prezidentimiz özümüz seçməliyik. Kim layiqlidirsə, o da səs verəcəyik. Bəli. Nə üçün iştirak edəsiniz? Prezidentimiz də iştirak eləməliyik. Hətta biz Barack Obama'ya da ses vermişik. Niyə də öz prezidentimizə ses verməyək? Yax, biz onda əsgərlikdə olacaq, iştirak eləməyəcək. Bəli. Nə üçün iştirak edəsiniz? İştirak eləməliyik də. Hər bir vətəndaşım orzudur. Mən həmişə iştirak etmişəm, həmişə də iştirak etmək üçün hazıram, hər şeydən də razıyam, bütün yaşayışımızdan, dolanışımızdan. Nə deyim mən sizə? Nə üçün iştirak eləyəsiniz prezident seçkilərə baxanda, başqa dövlətlərə baxanda Azərbaycan ən sakit bir dövlətdir. Nə üçün iştirak eləyəsiniz prezident seçkilərə? Mən hər bir yaşayışımdan razıyam. Prezident seçkilərə, bəyədən ki. Nə üçün iştirak eləyəsiniz? Yəni, hamı nə üçün iştirak edirsə, mən də ona görə. Hala, mən ömür boyu iştirak eləmişəm. Mən gün neçə illərdir iştirak edirik, xanım. Nə üçün iştirak edirsiniz prezident seçkilərində? Biz ölkə başçısını seçirik. Bizim ən sevimli ölkə başçısını seviyirik biz. İstəməm, bu həyat deyil axı. Biləcək. Nə üçün iştirak edirsiniz? Demokratik yolla prezident seçməkdən ötürü. Bəli. Nə üçün iştirak eləyirsiniz? Azərbaycan vətəndaşı kimi borcumdur. Bəli. Nə üçün iştirak eləyirsiniz? Səs verməyə. Eləyəcəm mən. Mən prezident seçkilərində iştirak edəcəm və prezidentimizə səs verəcəm. Nə üçün iştirak eləyirsiniz? Bəli. Nə üçün iştirak eləyirsiniz? Çünki konstitusiya borcumdur. İştirak eləyirik də. Nə üçün iştirak eləyirsiniz? Nə üçün? İştirak edəsiniz. Vallahi xəbərim yoxdur. Eşitməmişəm. Nə deyim bu seçkilərdən? Seçkilər nəsə bir nəticə vermir hələ ki. İştirak edəsiniz yoxsa? Ha? İştirak edəsiniz yoxsa? Görəyə də təvəkkül Allaha. İnşallah mə. Əlbəttə ki, hamımızın borcumuzu prezident seçkilərində iştirak eləmək. Nə üçün iştirak edəsiniz prezident seçkilərində? Hə, bir Azərbaycanlı olaraq nə qarmaq lazımdır və? Yox. Nə üçün? Ona görə ki, kimdir bizim səsimizə baxan? Yəni bizim səsimiz aslında ümumi deyil, onlar üçün. Əsas öz səslərini toplayırlar. Yəni gənclərə zədə ehtiyac yoxdur. Nə üçün iştirak eləməyəsiniz? İstəmirəm. İştirak eləyəsiniz yoxsa yox? Yox. Nə üçün iştirak eləməyəsiniz? Düzgün seçki deyil məncə. Hökmən. 100%. Niyə iştirak eləyəsiniz? Prezidentimizə sadiyik ona görə. Hə, inşallah. Nə üçün iştirak eləyəsiniz? Söz vermək üçün. Bəli, iştirak edəcəm. Xeyr. Baxarıq da, vaxtımız olsa. Eləyərəm. Nə üçün iştirak edəcəksiniz? Çünki seçkilərdə gəlib səs verəcəm. Ona görə də iştirak etməliyəm. Vətəndaş olub mövqeyimi bildirməliyəm. Yox. Nə üçün? Yox. İnşallah iştirak edərəm. Nə üçün iştirak edəcəksiniz? Mən bir vətəndaş kimi öz fikrimizi bildirəlik də. Çox güman. Siz iştirak edəcəksiniz? Bəli. Çəkməyəcəm. Eləyəcəm təbii ancaq. Bəli. Nə üçün iştirak edəcəksiniz? Çünki razı yox. Əlbəttə. Nə üçün iştirak edəcəksiniz? Əgər biz öz prezidentimizə inanırıqsa,
iştirak eləməliyik, hər şeydir. Xeyr, seçkilərdə eləyəcəyik bəli. Nəsə iştirak edəsiniz? Necə mi? Seçkilərdə iştirak eləmək borcumuzdur da bir vətəndaş kimi. Bəli. Prezident seçkilərində. İlham müəllim olsa bəli, olmasa yox. Niyə iştirak etmirəm? Əlbəttə ki edəcəm. Nə üçün iştirak edəcəksiniz? Ona görə ki bu yəni bizdə bu dəqiqə çox hər şey yaxşıdır, yaşamağımız. Hər bir cəhətcə çox gözəl, hər ara baxırıq, hər şey yaxşıdır da. Yəni biz bunu elə etməliyik. O bizim borcumuzdur. Nə üçün iştirak edəcəksiniz? Biz yani vatandaş seçkide iştirak edilirdi. Yok. İştirak edeceğim yoksa yok. Ya niyet, tamam niyet iştirak edeceğim. Ya ne znayım. İnşallah. Ne için iştirak edeceğim? Ses vermek için. Orada görüşü halkımızın rifahı için, yaşayışımız için, təminat için. Yani isterdik ki bütün təhsil alanlar ondan sonra işinə təmin olunmağı için. Yəni bu şəraiti yaradıb bizə prezidentimiz sağ olsun. Yəni yaşayışımızdan narazı edirik.